Dostlar. Salam dostlar, necəsiz? Dostlar, bugün biz yepyeni bir videona sizin qarşınızdayıq. Yenə görüşünüzə gəlmişik. Deməli, videomuz nədən ibarətdir? Biz indiyə qədər videolarımızda çoxlu əl işləri düzətmişik, hazırlamışıq. Həmçinin də məktəbdə nazlı texnologiya fənnindən, təsvir incə sənətdən, digər fənlərdən yaxşı gözəl əl işləri hazırlayıb. İstədik ki, bugün onların hamısını sizə göstərək. Deməli, birinci başlayırıq nazlının önündəki albomla. Birinci albomu göstərək. Deməli, dostlar, biz texnologiya fənnindən baxın. Dəfnə yarpağı. Baxın, ağacların yarpaqlarını əvvəlcə göstərək dəftəri. Baxın. Limon ağacı. Müxtəlif ağacların yarpaqlarını mövsümündə toplamışıq, onları qurutmuşuq və bu şəkildə biz onların hamısını dəftərə yapışdırmışıq. Həmçinin bunların arasında çiçək, baxın, görün nə gözəldir, baxın. Yam yaşılda qalıb həmçinin. Məncə də dostlarımıza onu tövsiyə edək ki, yarpaqları o qədər də qup-quru olana qədər qurudub dəftərə yapışdırmayın albomlara. Çünki onda daha tökülür. Həm də əgər biraz az qurmuş yarpağın üstündən skoçla yapışdırsaz, bu daha yaxşı olur. Yarpaq da onun altında yaşıllığını itirmədən, itəm də tökülmədən qalır. Mən bunu ən çox qoymadan xəsindəyəm. Görün nə gözəldir, baxın, çiçəklər. Bu yarpaqdır. Bu çinardır, mən səhv eləmirəm sizə əgər. Sonra baxın, karalyokun yarpağı, qızılgülün yarpağı. Qızılgül. Biz onları hamısını bura qədər hələ ki yapışdırmışıq. İndi inşallah ki, yay mövsümündə ağacların, digər ağacların da yarpaqlarından toplayıb, bunlar da həmin bu alboma yapışdıracaq. Sonra indi keçək. Yox, adlarını keçək. Adlarını deməyək, bu uzun çəkəcək. Gəl biz plastilindən hazırladığımız figurları göstərək sizə. Bunu göstərək. Göstər. Ay, çıxmaqda o qədər zor. Hə, yapışıb biz onları düzətdikcə, salafanları baxın, Nazlı ilə birlikdə dost düzətmişdik, baxın. Dovşan. Şirin bir tavşan. Kökü də var yanında, bax, Nazlı da bizə kömək eləmişdi. Kökü də var. Bunlar çox gözəldir. Nazlı bir yerdə əl işi hazırlamışıq. Maraqlıdır, hə. Sonra o birileri göstərsən, onu qoy bir qıraq kənara. Sonra baxın, dostlar, belə şəkildə, baxın, dəniz altı düzətmişdik. Balıq, bir də yosunlar. Bunu da göstərək. Dostlarımıza bunu da göstərək. O şam ağacıdır. Onu belə göstərək, görsünlər. Bunu şam ağacı hazırlamışdıq, düşdü. Baxın, şam ağacı. Pandamıza baxın hələ. Çox da gözəl düzətmişdik, hazırlamışdıq. Baxın, pandamız əlində də yosunları. Sonra ən çox bunu göstərək. Nazlının plastinə olan allergiyası var deyə çox Nazlı icazə vermirəm bundan istifadə eləsin. Amma belə figurlar çox gözəldir həqiqətən də. Sonra nədir bu? İlbizli. Baxın dostlar, görün necə gözəldir. Həm də belə salafanlara, kloklara qoyanda bozulmadan, xarab olmadan da qalırlar. Figurlar şəkilini də itirmir. Baxın, çox qəşəkdir. Sonra o nədir? Onu istəyirsə salafandan çıxartın, heç elə də qalsın. Ya, belə görürüz, göstərək. Bunu da bulanıq görürüz. Dostlarımız necə görsündür? Yaxşı, onu da göstərək. Sən mavisini çıxartın da dəniz altına. O kloka yapışır üçün. Amma formasını itirməyib dostlar. Baxın, mən də Nazlıya kömək edeyim. Xış, xış, xış. Nazlıya kömək edeyək. Baxın. Mən balığa, mən çıxa bilmirəm buradan. Baxın, onu da qoyuram. Gəl, bunu belə yapışdıraq. Sənin təzənə sağını qoyaraq. Balığı tərs yapışdırdım. Balıq belə qalır. Çünki, bax, bax, pulcuqları da burada var. Baxın, dostlar. Bu da bu şəkildə balıq. Baxın, balıq. Bunları qoyaq kənara. Bunları qoyuruq kənara. İndi keçirik əsas əl işlərimizə. Onlar kağızdan olan əl işlərimizə. Deməli, Nazlı, mən belə bir kitabçı hazırlamışdıq. Müəllimə bizə tapşırıq vermişdi. Azərbaycan Respublikası haqqında. Baxın. Bu kitabda, balaca bir kitabçıqdır bu. Burada biz Azərbaycanın dövlət himnini, dövlət rəmzlərini,
prezidentimiz haqqında, bayrağımız haqqında, gerbimiz haqqında müxtəlif materiallar toplayıb yazmışıq. Yəni indi biraz daha məlumat topladıqca, hə, qalan vərəqləri də dolduracaq dostlar. Onu da qoyaq kənara. Bunu qoyaq bura. Çağısını göstərdik. Sonra sizə göstərmək istədiyimdən daha var şeylər. Onu da təşkilədim. Baxın, bu da çiçək tablosu. Bu da yenə çiçək tablosudur. Hə, onu yaxından göstərək dostlarımıza. Bunları dostlar, biz rəngli-rəngli xırda-xırda kağızların hissədiklərindən hazırlamışıq. Bunu informatikadan eləmişik. Bu kaşrotdur, hə, pul qabı. Mən yanlışlıqla onu yapışdırıcından yapışdırmışam məktəbdə, yanlışlıqla. Bu da belə. Sonra baxın, sehirli sözlər. Bu sehirli sözlərdir, amma bunun da fərqli bir dənə. Onun üzünü çevir dostlarımıza. Bu, bilirsiniz nədən? Sabah-sabah nə deyirik bir-birimizə, səhər tezlən asandır. Sabahınız xeyir olsun. Baxın, bu da sabahınız xeyir. Bu da nə idi? Həyat bilgisindən idi. Bu, İran informatikadan. İçinə baxın. İndi bunun içində, bunları öyrənmişik, indi bunun içində anamız üçün məktub yazacaq, qoyacaq. 8 maddə nazı hazırlamaq üçün. Bu, Ukraynanın bayrağıdır. Bizim videomuzda yəqin ki, görmüşsünüz. O da kənara qoy, nazı. Onların ikisini kənara qoy. Baxın, müharibə, biz şəhər müharibəyə onu eləmişdik. Sülh istəyirik. Sülh istəyirik, eləmişdik. Əlbəttə ki, bütün uşaqlar, bütün dünyada yaşayan uşaqlar sülh içində yaşamalıdır. Sonra baxın, gəmimiz var. Gəmimiz acaba biraz... Bunu məktəbə qədər də hazırlamışdıq. Mən səhv eləmirəmsə, əgər yadımda düz qalıbsa, məktəbə qədər də hazırlamışdıq. Acaba bunu səhv yapmışam, bax, bura çox böyükdür, bura balacaq. Hədə gəminin adətən ön hissəsi biraz daha uzun olur. Sonra... İndi... Bu nə? Orada şeydir... Siftaforun işıqlarıdır, baxın dostlar. Aa, siftafor olmalıdır. Hə, işıqfor işıqlarıdır. Baxın, indi bax, qırmızı ışıq, dur. Sarı ışıq hazırlan, yeşil ışıq geç. Bu da belə. Bu da papaqdır, şapka. Şapka. Saatı da göstərdi, nazlı, baxın. Saat hazırlamışdır. Əslində bunu da məktəbə gətər. Da hazırlamışdıq. Videosunu çəkməmişik amma. Baxın. Arxası yəngi çağının kaşəyini eləmişik. Maraqlıdır. İndi sonra ailə ağacını göstərək dostlarımıza. Bunun videosunu da çəkmişdik. Dostlarımız yəqin ki hazırlanma qaydasına baxıblar. Baxmayanlar da kanalımızın videolar bölümünə baxsınlar, oradan izləsinlər. Baxın, bunu nəyə gəlir? Ah, şey, məktəbə qədər də eləmişik. Ailə ağacı. Ailə, baba, nə? Bacı, hə, bacı, qardaş, nənə, baba, ata, ana, ailə. Ananı ən ortada çəkmişik, niyə? Nə bölüm çəkmişik də? Yəqin, ana, şeydə, onda. Bu, ədəd oxudu. Riyaziyyat fənni üçün hazırlanmışdı. Bunu ədəd oxunu hansı... Riyaziyyat fənninə. Bunu riyaziyyat fənninə eləmişdi, amma... İrəli geri saymaq. Bunu hazırlıqda eləmişdi, yoxsa... Məktəbə qədərdir. Məktəbə qədərdir, yox. Məktəbə qədərdir, riyaziyyat yox idi axı. Var idi, onda müəllim. Yoxsa yox, elə məktəb açılanda, məktəb açılanda. Sən düz deyirsən, nə olsun? Birinci sinifdə düzəlmişdir. Əvvəllərində. Birinci sinifdə əvvəllərində. Bu gəmilərimizdir. Bunu çəkmişik, gəmilərimiz. Hə, bu da bir dolsun. Bunu da çəkmişik, onu da, bunu da çəkmişik. Bunu da videosunu çəkmişik, dostlar. Çəkmişik, yəni. Çoxlarının videosu var, sadəcə biz istədik ki... Onları ümumilikdə əlişlərimizi, indiyə qədər hazırladığımız əlişlərimizi sizə göstərək. Bu açıq mavidir, bu qoyu mavidir. Göydür, bu göydür. Sonra riyaziyyat fənnindən, bunun da videosu hazır idi bizdə. Baxın, bunu belə
Eləmişdi anamla. Eləmişdi. Hı-hı. Bunlar da nə idi Nazlı? Düz bucaqlı. Üç bucaqlı. Üç bucaq. Sonra kvadrat. Düz bucaq, dairə. Bunlardan belə altını düzmüşdük. Belə düzmüşdük. Dostlar, baxın. Baxın. Nəsədir? İndi belə qarışdırmışdıq, sonra seçmişdik. Birini seçmişdik, demişdik düz bucaqlı. Bunlar haqqında şey. İndi sonuncu qaldı. Bu da dənizaltı rəsmimizdir dostlar. Bunun da deyəsən videosu var idi. Bunun videosunu çəkmişdik. Hazırlıqda eləmişdik. Bunu da çərçivəyə qoyacaqdıq, hələ qoymamışıq. Amma mütləq gərək biz onu çərçivəyə qoyaq. Dənizaltı, Nazlının rəsmi. Nazlı şəkilləri də çəkmişdik. Yapışdırıcıları da, çıxartmaları da biz yapışdırmışdıq üstünə. Bunda videosu var. İstəsəniz siz də baxıb hazırlaya bilərsiniz. Balaca dostlarımız hazırlaya bilərlər. Dostlar, baxın, bizim əl işlərimiz hələ ki bu qədərdir. İndi yenə əl işlərimiz olduqca onları toplayıb, videolarını çəkib sizə göstərəcəyik. Hazırlanma qaydalarını, videolarını çəkib sizə göstərəcəyik. Sağ olun dostlar. Sağ olun dostlar. Görüşərik. Hələlik. Hələlik.